Goranboyun Ağzakənd qəsəbəsində 400-ə yaxın Xocalı ailəsi məskunlaşıb. Onların hər birinin evində Xocalı ilə bağlı çox kədərli xatirələr yaşayır. Ağzakəndin hər bir güşəsinə sanki Xocalının narahat, kədərli ruhu hopub. Soydaşlarımızın qətliamına xatirə abidəsinin qara mərməri üstündən heç zaman əksik olmayan ağ qərənfillər də Xocalıların 23 ildir ki, qurmaq bilməyən qan damlalarına bənziyir. Ağzakənddəki evlərdə ailənin üzvləri yalnız dirilərdən ibarət deyil, onların şəhid olmuş yaxınlarının ruhları da Xocalı geri alınanacan bu evlərdə dolanır, neçə-neçə şəkillərdən bizə boylanır. 60 yaşlı Elmira Allahverdiyevanın atası, anası, həyat yoldaşı, oğlu, qardaşı, bacısı, ümumən 14 nəfər əzizi şəhid olub, 4 nəfəri isə itkin sayılır. Onlardan ən kiçiyi 10-cu sinifdə oxuyan oğlu öz atası ilə birlikdə Xocalıda qalıb və şəhəri sonacan müdafiə edənlər sırasında olub. Dedi, yox, ana, sinif yoldaşlarımız, oğlanlar, sözü bir yerə qoymuşuq ki, biz çıxmayaq. 10-cu sinifin şagirdi idilər. Həmən sinifdən 7 uşaq şəhid oldu. Xocalının ilində qəbir üstə gedəndə həmişə bunun gül payını artıq aparıram. O kənd Ağcabədini kəndi, Ağdama yaxın kənddir. Həmişə onun o biri qəbirlərin üstünə gülü paylayıram. Bunun payını əlimdə tutub Ağdama tərəf baxıram. Ki, Mahir, kaş sənin də qəbirin olaydı, sənin bu gül payını da qəbirin üstə qoyaydı. Keçmiş döyüşçü Ramiz Nəsirov da xain ermənilərin düşmənin ən alçaq hərəkətlərdən çəkinməməsinin heç bir müharibə məntiqinə belə sığmadığını vurguluyur. Adama bir pis şey olur ki, sən ər əskər qırılsaydı adam şey eləməzdi. Bu amansız dinç əhalini qırmaq uzun kişilikdən deyil. Mən də əskər olmuşam, mən heç vaxt nə uşağa, nə qocaya, nə qadına mən güllətməmişam. Meyit meyidin üstündə, o birisi paralanmış, meyit davayında ölübdü, birini görsən başının parası yoxdur, o birisinin nə bilim. Yəni, çox dəhşət idi. O dəhşətli hadisələr zamanı 19 yaşında olan Xumar Səlimova atasını, 3 qardaşını itirib. Onun xatirələri isə qəlb göynədən dramatizmi ilə ən ağır filmləri kölgədə qoyar. Amma bu film deyil, yaşanmış bir gerçəkdir. Atamla, qardaşımla bir yerdə idik. Erməni səsləri yaxından gəlirdi. Qardaşım dedi ki, səni öldürməliyəm də bacı mən. Yəni, ermənin əlinə düşməyəsən. Onun silah vardı, həm də polis işçisi idi qardaşım. 2-3 dəfə o tuşladı, mən də gözlərimi yumdum ki, yəni öldürsün. Qız uşaq olduğuma görə ona mani olurdum. Amma atam qoymadı. Yəni biz dədə deyirik, dədəm qoymadı. Dedi ki, qoy qaçsın, bəlkə də harasa gedə bilər. Yəni, əvvəlcə qaçdım, sonra elə bilmənə kimsə dedi ki, qayıt, yer, dön yerə bax. Qayıtdım, yürüdüm, onlarla görüşdüm. O mənim son görüşüm oldu onlarla. Və bir vaxtı mən ayıldım ki, meyitlərin içində qalmışam. 3 saatdan sonra bir gördüm ki, yəni ağdamların səsi gəlir, onlar çığırırlar, ay Xocalılar, haradasınız, hara gələk, köməyə gəlirik sizə. Amma görüşlərimizdə sevindirici anlar o oldu ki, Xocalı ailələrinin körpələri öz baba yurtlarını görmək arzusu ilə böyüyürlər. Xocalımız azad olsun, mən gedim babamın yurdumun görüm, nənəmi görüm, hamısını mən istəyirəm görüm. O vaxt mənim 15 yaşım var idi və belə xəbər gəldi ki, Ağdam meclisi meyitlərlə doludur və mən öz dostlarımla hamımız bir yerə yığılıb getdik Ağdam meclisinə. Orada çox çətin bir vəziyyət var idi, yəni ata balanı axtarırdı, bala atanı axtarırdı, yəni qan, qara, hay, kü, yəni yer-göy tutulurdu. Və o səhnə mənim uşaqlıq xatirəmdə bir qara ləkə kimi qaldı. Zakir Muradov, Nazim Quliyev, Space, Goranboy, Gəncə.